Aca salam, xubsiniz? Pamiya salam. İşləriniz necədir? Təəssüfən mən xub. Təəssüf ki, mənim işlərim yaxşı deyil. Əvvəlki kimi qızdırmam var. Çürbə-cür dərmanlar içirəm. Ümid edirəm ki, sağalacam. Cavab mi görüm inşallah. Əmrus xeyli bə. Bu video internetdə yayımlanandan 2 gün sonra həkim Mehdi Varici ölüb. Ağar nə xəbəram nə. Məlum Felisənin hamı da Bu qadın həkim də vəfat edib. O hətta sistem altında işləməkdə davam edirmiş. Onlarla həkim və tibb bacısı koronavirusdan ölüb. Yerli hakimiyyət onları şəhid adlandırır. İslam Respublikasındakı real durum barədə məlumat almaq çətin olsa da, sosial şəbəkələr vasitəsilə xəbərlər sızır. Bizim əməkdaşlar təhlükəli vəziyyətdə işləyir. Bizim tibb avadanlığımız yoxdur. Mənim ayaqlarıma baxın. Bu vəziyyətdə necə işləmək olar? Həkimlər ayaqlarına xüsusi çəkmir, nə polietilen paketlər keçirir. Bizə adamlar plyonka gətirir, amma bizə xüsusi geyim lazımdır. Bizdə olan geyimin keyfiyyəti bir dəfəlik geyinmək üçün nəzərdə tutulan xalatlardan da pisdir. Xəstəxanalar axirət dünyasına bənzəyir. Ağrıdan daya bilmirik. Geriyə yolumuz yoxdur. Ağır vəziyyətdə olsaq da işləyirik. Avadanlığımız olmadığı üçün cəvanlara kömək etməyə çalışırıq. İran hökuməti koronavirusla mübarizəni düzgün qurmadığı üçün təngidə məruz qalır. Yerli hakimiyyət isə məsuliyyəti Amerika sanksiyalarının üstünə yəxir. Həkimlər isə sona qədər insanların həyatı uğrunda mübarizə aparırlar. <Töv sirxsir>